Üçtərəfli bəyanat müharibəyə son qoyduqdan sonra Azərbaycan sülh gündəliyini təşviq edir, ancaq Ermənistanın aqressiv ritorikası ilə təhdid edir. Bunu Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov İsrailli həmkarı Eli Kohenlə görüşdən sonra mətbuatda bircə bəyanatında bildirib. Stat. Azərbaycan olaraq biz inanırıq ki, normallaşmaya alternativ yoxdur və bu ərazi bütövlüyünün və suverenliyin qarşılığının tanınmasına əsaslanmalıdır. Azərbaycan azad olunan ərazilərdə yenidən qurma başladıb. Ağıllı şəhərlər tikilir, dağıdılmış şəhərlər yenidən qurulur. Biz isrəil şirkətlərinin bu prosesdə marağını yüksək qiymətləndiririk.